Astara və Lirik dağlarının məhsulu olan təbii bal min bir dərdin dərmanıdır. Ekrandakı nömrələr ilə əlaqə saxlayın. Möcüzəli faydaları olan bu balı evinizə gətirək. 3 kilogram alana 1 kilogram hədiyyə. Çatdırılma pulsuzdur. Salam, hər vaxtınız xeyir olsun, dəyərli media Türk izləyiciləri. Yeni xəbər buraxılışı ilə qarşınızdayıq və son dəqiqə xəbərləri sizə təqdim edəcəyik. Xəbər bələdçiniz mənəm Səidə Bəkirqızı. Dünyada və Azərbaycanda nə baş verir? Təbii ki, vaxt itirmədən hər birini sizin diqqətinizə çatdıracam. Ermənistan sürətlə silahlanır Həsənovun iştirak etdiyi görüşdə gözlənilməz həmlə. Nə baş verib təqdim edeyim. Çində bir müddət əvvəl 10-cu Pekin Siyanşan forumu keçirildi. İştirakçılar arasında Azərbaycanın müdafiə naziri Zakir Həsənov da var idi. Tədbirdə Ermənistan da təmsil olunurdu. Politoloq Elxan Şahinoğlu tədbirlə bağlı çıxışı zamanı qeyd edib ki, Azərbaycan Çindən hərbi texnika almır, çünki bunlar SSRİ hərbi texnikalarının oxşarıdır. Azərbaycan öz ordusunu NATO standartlarına əsasən inkişaf etdirir. Buna görə də daha modern hərbi texnikaya üstünlük verir. Digər tərəfdən Çin hərbi sənaye kompleksi sinin məhsullarına əsasən öz ordusunun təminatı üçün istifadə edir. Buna baxmayaraq Ermənistan Hindistanla yanaşı Çinlə də hərbi texniki sahəsində sahədə əməkdaşlığa çalışır. Çinin Ermənistandakı hərbi attaşəsi İravanda verdiyi açıqlamasında iki ölkə arasında hərbi əməkdaşlığın mümkün olduğunu bildirib. Çin Ermənistana silah və hərbi texnika satarsa, bu Pekinin Azərbaycanla münasibətlərinə mənfi təsir eləyə bilər. Politoloq qeyd edib ki, toplantıda çıxış edən Çin təmsilçisi Rusiyanın yaratdığı təhlükələrdən deyil, kollektiv qərbin adını çəkməkdən dünyadakı xaos rəqiblərinin yaratdığına, dünyadakı xaosu rəqiblərin yaratdığına işarə ediblər. Bəzi ölkələr digər ölkələrin daxili işlərinə qarışır, sabitliyi pozur və rəngli inqilablar yolu ilə təxribata baş vururlar deyən Çin rəsmisinin Amerika Birləşmiş Ştatlarını nəzərdə tutduğu aydındır. Pekindəki forumda qərb ölkələri dünyada enerji və ərzaq böhranı yaratmaqdır. Da ittiham eləyiblər. Rusiya Ukraynaya qarşı işğalçı müharibəyə başlamasaydı, dünyada enerji və ərzaq böhranı indiki səviyyədə olmazdı. Ancaq Pekində buna toxunulmadı. Beləliklə, Çinlə Rusiya Birləşmiş Ştatların dünyada hegemonluğuna son qoymaq üçün birlikdə çalışır və bu məqsədlə müxtəlif forumlar, konferanslar və seminarlar keçirirlər. Bu toplantıda dünya üçün əsas təhlükələrin Amerika Birləşmiş Ştatından gəldiyi təlqin edilməyə çalışılır deyə xəbər verilir. Növbəti ən maraqlı xəbərlərdən biri Qarabağdakı ermənilərin 95%-i Ramil Usubova işləyirdi. Bu açıqlama ilə kim çıxış eləyib diqqətinizə çatdırım. Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Xaçatıryan Vagif Çərkəzov üçün cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Bugün Bakı Hərbi Məhkəməsinin sədri Zeynal Ağayevin sədirliyi ilə keçirilən prosesdə şahid ifadə verib, sonra sənədlərin təhqiqinə başlanılıb, iş üzrə sənədlər elan olunub. Daha sonra cinayət işi üzrə istintaqın başa çatdırıldığı elan olunub, dövlət ittihamçısı çıxış üçün məhkəmədən vaxt istəyib, məhkəmə prosesi noyabr ayının 7-sində davam eləyəcək deyə məlumat verilir. Və prosesdə iş üzrə sonuncu şahid ehtiyatda olan polkovnik Azay Kərimov ifadə verib və şahidin sözlərinə görə o SSRİ qoşunlarından Qarabağa xidmətə göndərilib. O vaxt Vagif Xaçatıryanı tanıdığını, onun Sarkisyan, Köçəryan, Balasanyan və digərləri ilə birləşib insanları milli münaqişələrə cəlb etdiyini deyib. Mən baş leytinant rütbəsində SSRİ qoşunlarından gəlmişdim.
Şuşa Post Patrolunun gərərgah rəisi olmuşam. O vaxt milli münaqişələr törədən insanlar var idi. Balasanyan, Sarkisyan, Xaçatıryan erməni cəmaatını mitinglərə cəlb edirdilər. Samvel Babayan da var idi, o da bir nömrəli figur idi. İnsanları öldürürdülər. Köçəryanın iki komandası vardı. Onlar kəndə daxil olur. Mitinglərə qoşulmayan azərbaycanlıları gülləliyirdilər. İkinci komanda da Səngərdən qaçan cəmaatı gülləliyirdi. Səngərdən qaçanlara zülm edirdilər. Buna biz Vaqif deyirdik, Qarabağ erməniləri isə ona Vaqif deyirdilər. O vaxt milli münaqişələrə cəlb edilənlərdən Vaqif də var idi, biz onu tutub gətirdik Şuşa türməsinə. Bir neçə ay sonra oradan çıxıb getdi, Meşəli hadisələrini törətdi. Ramil Üsubov o vaxt Cinayət Axtarış Şöbəsinin rəisi idi. Dağlı Qarabağda yaşayan ermənilərin 95%-i Ramil Üsubova işləyirdi. Biz əməliyyat tapşırığı alıb gedirdik, biz birbaşa ünvana gedirdik. Və şahidin dediyinə görə Vaqif Xaçatıryan türmədə intihara cəhd eləyib, dedilər, damarını dişi ilə kəsib, onu gətirdik Şuşa həbsxanasına, gecə gördüm ki, dişi ilə tikişi sökməyə çalışır. Bu, o vaxt özü-özünə hökm oxumaq istəyi idi, hansı ki, Vaqif bunu etmək istəyirdi, amma bunun qarşısı da təbii ki, alınıb. Bəli, yəni, Ramil Üsubovun Cinayət Axtarış Şöbəsinin rəisi olması və Qarabağda yaşayan ermənilərin 95%-nin ona işləməsi fonunda, yəni belə deyək ki, məlumat verməsi fonunda da bəzi hallarda, yəni bu proseslərin hər biri, bu cinayətlərin hər biri əngəllənə bilirdi. Hansı ki, bununla bağlı çıxış eləyən ehtiyatda olan polkovnik Azay Kərimov deyib, hansı ki, bugün ifadəsində bu fikirləri dilə gətirib. Qarabağı könüllü tərk edən Ermənistan və edənlərə Ermənistan vətəndaşlığının verilməsi sadələşdiriləcək. Belə ki, Qarabağı könüllü tərk edən erməni sakinlərin Ermənistan vətəndaşlığını alması prosesi maksimum sadələşdiriləcək və bunu jurnalistlərə açıqlamasında Ermənistanın Miqrasiya Xidmətinin rəhbəri Armen Kazaryan deyib, onun sözlərinə görə söz gedən şəxslərə növbədən kənar xidmət göstərilir deyə o fikirlərini tamamlayıb. Bugün Milli Məclisdə olan deputatlar hərbçilərin maaşı ilə və eyni zamanda maxillərin maaşı ilə və veteranlara verilən 80 manatla bağlı təkliflərini dilə gətiriblər. Belə ki, hərbçilərin maaşı gələn il artırılacaq. Deputat Vüqar İskəndərov bununla bağlı danışıb. Məndə olan məlumata görə hərbçilərin maaşı gələn il artırılacaq. Modernas xəbər verir ki, bunu Milli Məclisin Gənclər və İdman, Əmək və Sosial Siyasət, Aqrar Siyasət, Regional Məsələ və təbii ehtiyatlar, energetika və ekologiya komitələrinin birgə iclasında deputat Vüqar İskəndərov bildirib. Amma maxillərin maaşı bir neçə dəfə artırılmalıdır. Onlar vətən müharibəsi zamanı da ən çox döyüşən kəsim oldu. Peşəkar hərbçilərin maxillərin maaşı artırılmalıdır ki, bu sıralara yeni gənclərin qoşulmasına motivasiya olsun deyə deputat qeyd edib. Xatırladaq ki, 2024-cü il dövlət büdcəsində müdafiə və milli təhlükəsizliyin maliyyələşdirilməsinə 6,421 milyard manat, indiki məzənnə ilə 3,178 milyard dollar vəsait ayrılması nəzərdə tutulub. Və deputat Siyavuş Novruzov da danışıb, o 80 manatla bağlı danışıb. Həmişə bu məsələni qaldırmışam, özüm də müharibə veteranıyam. Müəyyən nəqliyyatların qiyməti qalxır, kommunal xərclər artır və hesab edirəm ki, veteranların 80 manatının da artırılması zəruridir. Bu, böyük vəsait deyil, təxminən 90 minə yaxın veteranımız var. Bu təkliflə Milli Məclisə keçirilən büdcə müzakirəsində Parlamentin Regional Məsələlər Komitəsinin sədri deputat Siyavuş Novruzov çıxış eləyib. Deputat bildirib ki, daim ünvanlı sosial yardım vermək olmaz. Biz adamları ələ baxımlılığa öyrədə bilmərik. Təbii ki, bugün ona ehtiyacı olanlar var və verilməlidir. Amma bunu adi hala çevirməyin qarşısı alınmalıdır. Bu sahədə də islahatlara ehtiyac var deyə millət vəkili qeyd eləyib. Bəli, Siyavuş Novruzov da təklif eləyir ki, 80 manat artırılmalıdır və bu zəruridir. Bundan öncə də bildiyiniz kimi digər bir deputatımız da bununla bağlı danışırdı ki, dövlət büdcəsindən
Milyonlarla vəsait mənimsənilir, yeyinti halları var, amma 80 manat artırmağa pulumuz yoxdur deyə Vahid Əhmədovun da bununla bağlı çıxışları var idi. Ümumiyyətlə, Milli Məclisdə artıq bir neçə dəfədir ki, bu məsələnin müzakirəsi aparılır. Yəqin ki, belə olan halda da müəyyən artımların şahidi olacağıq biz. Növbəti xəbərlərlə davam eləyək. Bu arada İsrail qəzalara 4 saat vaxt verdi. Nə baş verir? İsrail ordusu Qəzza zolağının şimalındakı sakinlərə anklavın cənubuna təhlükəsiz şəkildə təxliyəsi üçün daha 4 saat vaxt verdiyini bildirib. Bunu İsrail Müdafiə Qüvvələrinin rəsmisi Avixay Edri X sosial şəbəkə hesabında yazıb. Bugün İsrail ordusu yenidən Səlahəddin yolunda hərəkətə icazə verəcək. Özünüzün və yaxınlarınızın qayğısına qalırsınızsa, o zaman İsrail ordusunun verdiyi göstərişlərə əməl eləyərək cənub bölgəsinə keçin deyə o bildirib, Edri qeyd eləyib ki, Həmas davam edən humanitar səylərə zərər verir və Qəzzadakı mülki əhalidən canlı qalxan kimi istifadə eləyir. İran və İsrail səfirləri Xarici İşlər Nazirliyinə çağırılsın deyə politoloqdan belə bir təklif gəlib. İran və İsrailin Azərbaycandakı səfirlərdən ölkəmizi mübahisə poligonuna çevirməmələri üçün xəbərdarlıq etmək lazımdır. Bu iki ölkə səfirinin sosial şəbəkə üzərində söz atışmasına çıxması ilk dəfə deyil, lakin bu dəfə atmacaların ağırlığı artıb. Səfirin vəzifəsi ölkəsini çalışdığı dövlətdə təmsil etmək, əməkdaşlığın inkişafı məqsədi ilə danışıqlar aparmaq və görüşlər keçirməkdir. Səfir ölkəsinə aid olmayan müharibə ilə bağlı başqa ölkənin səfirini hədələməməlidir. Bu sözləri politoloq İlxan Şahinoğlu İran səfiri Abbas Musəvinin son atmacası və İsrail səfiri George Dick'in cavabı barədə danışan zaman qeyd edib. O bildirib ki, bir səfirin digər ölkənin səfirini hədələməsi çalışdığı ölkəyə qarşı hörmətsizlikdir. Azərbaycanı yaxın şərdəki qarşıdurmada tərəf seçməyə məcbur etmək istəyirlər. İranın Azərbaycandakı səfiri Abbas Musəvi sosial şəbəkələrdə İsrailin Azərbaycandakı səfiri George Dick'i təhdid edib, İsrail səfiri isə buna cavab verib. Fikrimcə, hər iki səfiri ayrılıqda Xarici İşlər Nazirliyinə çağırıb, bu dialoga son qoymağa çağırmaq lazımdır. Azərbaycanın özündə də İsrail haqlıdır, yoxsa Fələstindəki silahlı qruplaşmalar haqlıdır sual ətrafında kəskin diskusiya gedir. Bu diskusiyaya kənardan benzin tökmək istəyənlərə dur demək lazımdır. Yəni diskusiyada deməzdim mən əslində, yəni bizim ictimaiyyət arasında, bizim cəmiyyət arasında hansı ki İsraili dəstəkləyənlər və Fələstini dəstəkləyənlər belə deyək də dəstək ordusu formalaşıb və Fələstinin dəstək ordusunun leksikonu ancaq söyüşlərdən, təhqiramiz ifadələrdən formalaşıb və qarşısındakı öz vətəndaşıdır. O da Azərbaycanda yaşayır, mən də Azərbaycanda yaşayıram. Biz bir vətənin övladlarıyıq fikri tamamilə kənarda qalıb. Sanki bunlar bizim içimizdə olan ermənilərdir və bir-birilərinə fikirlərini çatdırmaq əvəzinə normal ifadələrlə öz dediklərini, yəni niyə mən düzəm, məsələn, dəstək verirəm, fərqi yoxdur kimə dəstək verirsənsə, niyə dəstək verirsən, əsaslandırmaq əvəzinə, yəni çox belə səviyyəcə aşağı fikirlərdən istifadə eləyirlər və artıq belə deyək də, bu bir qədər səfirlərə də yansıyıb və iki ölkənin səfiri, İranın və İsrailin səfiri Azərbaycandan istifadə eləyərək, hansı ki, hər ikisi Azərbaycanda, səfirlər Azərbaycandan istifadə eləyərək bir-birilərini təhqir eləyirlər. Biri deyir, sizi belə öldürəcəyik, biraz da uzaqda bastıracaq və siz hörümçək torundan da zəifsiz. George Dick isə deyir ki, hörümçək toru qat-qat. Yəni, belə deyək də, möhkəmdir. Bu və digər şəkildə bəli. Amma məsələ burasındadır ki, hər iki səfir də Azərbaycanda olduğuna görə, ölkəsini Azərbaycanda təmsil etdiyinə görə, bu baxımdan artıq onlar da öz paylaşımlarına müəyyən mənada diqqət etməlidirlər. Və davam edirəm son dəqiqə digər xəbərlərlə. Yəni, politoloqun bu çağırışı da təbii ki, tam da yerinə düşən çağırışdır. Laçında bayraq yürüşünün keçildiyi ilə bağlı məlumatlar var və təbii ki, bununla əlaqəli bir qədər sonra məlumatı sizə çatdıracağım. Amma indi Türkiyə mediasında gündəm olan bir xəbəri sizə təqdim eləyəcəm. Belə ki, Blinken
Türkiyəyə səfər etdi və Blinkenin səfəri ilə bağlı əvvəl sizin diqqətinizə çatdırım. Ondan sonra isə Blinkenin Hakan Fidan'la görüşündə diqqət çəkən məqam var. Bir ayrı onun haqqında danışacağım. Hələ ki bunun haqqında danışmam, hələ ümumiyyətlə nazirin görüşü ilə bağlı deməli xəbəri sizə təqdim edirəm. İki nazirin təkbətək və nümayəndə heyətləri arasında görüşləri təxminən 2,5 saat çəkib və görüşdən sonra heç bir açıqlama verilməyib. Blinken görüşdən sonra dövlət departamentini tərk edib. Birləşmiş Ştatların dövlət katibi Blinken Türkiyəyə gözlənilməz deməli Türkiyəyə gəlməzdən öncə yaxın şərt turnesi çərçivəsində ilk olaraq İsrailin paytaxtı Təl Əvivə səfər edib. Blinken daha sonra İordaniyanın paytaxtı Əmmanda, İordaniya, Misir, Səudiyyə Ərəbistanı, Qətər və Birləşmiş Ərəb Əmirliklərinin xarici işlər nazirləri ilə İsrailin Qəzzaya hücumları ilə bağlı görüş keçirib. Birləşmiş Ştatların dövlət katibi Blinken daha sonra İordan çayının qərb sahilində Fələstin prezidenti Mahmud Abbasla görüşü və orada sürpriz bir səfər də eləyib. İordan çayının qərb sahilindən sonra Cənubi Kipr Rum idarəsinə gedərək Cənubi Kipr Rum administrasiyasının lideri Nikosla görüşüb və Blinken oradan İraqın paytaxtı Bağdada gedərək məsələni müzakirə eləyib. İraqın baş naziri Məhəmməd Şia Əl-Sudani ilə Qəzzadakı hadisələrlə bağlı danışıb və təbii ki, Blinkenin bundan sonra Ankara'dan sonra Tokyo, Seul və Yeni Dehliyə səfəri də gözlənir. Amma dediyimiz kimi, Xarici İşlər Naziri Fidan və Blinken arasında həm təkbətək görüş keçirilib, həm nümayəndə heyətləri ilə. Yəni, onların qarşılanma mərasimi filan, yəni görüntülərimiz var idi bizim əslində. Bu görüntü onların görüşü ilə bağlı görüntü, bir də fərqli görüntülərimiz vardı. Yoxdur, görüşü ilə bağlı olan görüntünü təqdim eləyək. Çünki Blinkenin qarşılanması onların bayraq qarşısında təbii ki, foto çəkdirmələri filan bu görüntülərin hər biri var idi. Və indi Türkiyə mediasında daha çox, belə deyək də, diqqət çəkən məqam nədən ibarətdir? Gördüyünüz kimi qonağı Türkiyəli nazir qəbul etdi. Birləşmiş Ştatların dövlət katibi Antony Blinken Türkiyənin xarici işlər naziri Fidan'la görüşdü. Və Fidan'la Blinken arasında görüş zamanı, salamlaşma zamanı diqqət çəkən məqam var. Hansı ki, indi o görüntünü. Bəli, söhbət bu görüntüdən gedir. Gördüyünüz kimi Blinken maksimum yaxınlaşdı ki, Fidan'la necə deyərlər, mehribancasına qucaqlaşıb öpüşsün. Amma Fidan'ın Türkiyənin Xarici İşlər Nazirinin bədən dili tam başqa bir şey göstərdi. Yəni, biz dost deyilik, o qədər də sıx münasibətimiz yoxdur deyə bəzən. Çünki diplomatların, xarici işlər nazirlərinin, ümumiyyətlə ölkə başçılarının bir jesti, bir mimikası da onun fikirlərini qarşı tərəfə çatdıra bilir. Hansı ki, elə məhz bu görüşdə həmin o jestlərdən və bədən dilindən biri idi. Blinken maksimum yaxınlaşdı, Fidan isə necə deyərlər, öz tərzini pozmadan Hakan Fidan normal salamlaşdı və ondan sonra da keçid aldılar bayraqlar qarşısında. Şəkil çəkdirdilər, sonra isə təbii ki, iki tərəfli və çox tərəfli görüş. Bu deməkdir ki, Türkiyə Birləşmiş Ştatları İsraillə Həmas arasında olan müharibədə qınıyır və haqlı olaraq da qınıyır. Niyə? Çünki İsrailə dəstək Birləşmiş Ştatlardan gəlir və dərhal İsrailə səfərlər başladı. Bir neçə ölkənin rəhbəri tərəfindən, eyni zamanda Antony Blinken də orada var idi, Birləşmiş Ştatların prezidenti orada var idi. Yəni, bütün bu fonlarda və eyni zamanda Birləşmiş Ştatların açıqlamasında da, yəni açıq aydındır ki, onlar İsraili dəstəkləyirlər. Və bu məsələdə Türkiyənin də mövqeyi hamımıza bəllidir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan dəfələrlə çıxışı zamanı, o da Fələstinin yanında olduqlarına Həması dəstəklədiyini də diqqətə çatdırdı və ötən gündə belə bir açıqlaması oldu ki, biz ümumiyyətlə Netanyahu ilə heç bir şey danışmayacaq, çünki Netanyahu bizim üçün heç nəyi ifadə etmir deyə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan belə bir fikirlə də öz mövqeyini, öz münasibətini növbəti dəfə bildirdi. Bu baxımdan da yəni Türkiyə müəyyən məsələlərdə haqlı olaraq Birləşmiş Ştatları, necə deyərlər, özündən kənarda saxlayır. Növbəti son dəqiqə xəbərlərlə proqramımızı davam etdirirəm. Xatırlayırsınızsa, səhər
Xəbərdə sizə Şuşada avtomobilin alışması nəticəsində 5 nəfərin yanaraq dünyasını dəyişdiyi ilə bağlı məlumatı təqdim etmişdim. Onlardan bir neçəsinin fotosu da təqdim olunub hörmətli izləyicilərimiz və eyni zamanda da yanan maşının da, bəli, bu da yanan maşının görüntüləridir, yəni yanandan sonra hansı vəziyyətdə, bu isə yanğın zamanı dünyasını dəyişən 3 nəfərdir. Belə ki, xəbər verdiyimiz kimi Şuşa rayon ərazisində baş verən dəhşətli qəzada 5 nəfər həyatını itirib, Daşaltı kəndi ərazisində aşaraq yanan Nissan Navara markalı avtomobildə olan şəxslər, Nikro tunel tikinti MMC-nin əməkdaşları olublar. Hadisə gecə saatlarında onlar tikinti sahəsindən qayıdarkən baş verib. Qeyd edək ki, avtomobilin aşaraq alovlanması nəticəsində sərnişinlər Kamil Qaybalıyev, Rəşad Atakişiyev, Şahbaz İsayev, Eldəniz Həsənov, Hümbət Hümbətov hadisə yerində yanaraq ölüblər. Sürücü Elvin Abbasov isə ağır yanıq xəsarətləri ilə Füzuli rayon mərkəzi xəstəxanasına yerləşdirilib, hansı ki, O dünyasını dəyişənlərdən Elbin Abbasovun, Kamil Qaybalıyevin və Rəşad Atakişiyevin fotolarını da az öncə sizin diqqətinizə çatdırdıq. Təbii ki, Allah rəhmət eləsin və ailələrinə səbir versin. Növbəti son dəqiqə xəbərlər nədən ibarətdir? Füzulinin əvvəl və indiki görüntüləri, hansı ki, 3 il fərqlə paylaşılıb bu görüntülər və 3 il bundan öncə Füzuli necə idi? Bugün isə Füzuli necədir? O yerlə göy qədər fərq var dediyimizdə tam elə budur. Sözün həqiqi mənasında Füzulinin 3 il əvvəli ilə bugün arasında yerlə göy qədər fərq var. Xarabalıqdan bir gözəl görüntülü, bir göz oxşayan yerə çevrildi Füzuli. Cəmi 3 il sərf olundu bütün bu prosesləri həyata keçirmək üçün. Və nə gözəldir ki, Füzulidə hər yerdə, hətta binalarda da Azərbaycanın 3 rəngli bayrağı asılıb və ora girən kimi artıq Azərbaycanındır hissi tamamilə büsbütün bürüyür insanı və dövlət bayrağımızda gördüyünüz kimi, yəni küçələrdə də dalğalanır. Bəli, 3 il bundan əvvəl, amma Azərbaycan ordusu oranı yeni işğaldan azad eləyəndə bu görüntüdə idi Füzuli. Yəni, bombozu idi Füzuli deyə bilərik. Bugün isə al-əlvan rənglərə boyanıb Füzuli. Və davam eləyək. Daha hansı vacib xəbərlər var? Elə Füzulidən danışmışkən, beynəlxalq səyyahlar bugün Füzuliyə səfər eləyiblər və Füzuli rayonu Horadiz kəndində mina təmizləmə əməliyyatı ilə tanış olublar. Hansı ki, beynəlxalq səyyahlar Füzulidə mina təmizləmə prosesini, daha doğrusu minanın zərərsizləşdirilməsi prosesini öz gözləri ilə izləyiblər. Anamanın əməkdaşı ermənilərin bastırdığı minaların, əməkdaşları daha doğrusu, minaların zərərsizləşdirilməsi prosesini Füzuliyə gələnlərə təqdim eləyib. Beynəlxalq səyyahlar da öz gözləri ilə görsünlər, əslində ermənilərin nə qədər bu ərazilərə ölüm toxumu səpdiyindən də xəbərdar olsunlar. Beynəlxalq səyyahların Füzuli rayonuna səfəri davam edir və səyyahlar Füzulinin Horadiz kəndində minaların zərərsizləşdirilməsi prosesində iştirak edib. Bununla da beynəlxalq səyyahların Qarabağ və Şərqi Zəngəzura səfəri başa çatıb. Səyyahlar 3 gün ərzində Şuşa, Ağdam, Kəlbəcər, Laçın, Cəbrayıl və Füzuli marşrutu üzrə hərəkət edəcəklər deyə qeyd olunur və minanın partladılması anını da dediyimiz kimi beynəlxalq səyyahlar izləyiblər və öz gözləri ilə şahidlik eləyiblər. Çünki bəzən insan gördüyü haqqında danışanda daha rahat olur. Çünki real qarşısında baş verir proses o baxımdan. Şuşanın işğalında Xocalı soyqırımında iştirak edən cani dindirildi. Belə ki, Ermənistan Milli Təhlükəsizlik Xidmətinə çağrılan Jirayb Səfiliyan ölkədə çevriliş etmək üçün planlaşdırıldığı deyilən terror işi çərçivəsində şahid qismində dindirilib və onun dindirildiyi açıqlanıb. Bu terror hücumu planlaşdırmaqda ittiham edilərək saxlananlardan ikisini tanıdığını bildirib Səfiliyan və Səfiliyan.
eləyən onların bu işdə əlinin olduğunu düşünmədiyini deyir. O, həmin şəxslərin sadəcə Nikol Paşinyanın hakimiyyətdən salınması ilə bağlı müzakirə apardıqlarını deyiblər və qeyd edeyim ki, Ermənistan ordusunun keçmiş hərbçilərindən Milli Demokratik Qütb Şurasının üzvüdür Şiray Səfiryan və ölkənin Milli Təhlükəsizlik Xidmətində dindirilib və Səfiryan noyabrın 2-sində Ermənistanda çevrilişə hazırlaşan bir qrup şəxsin terror planı ilə bağlı video yayımlamasına görə MTX-yə dəvət edildiyini diqqətə çatdırıb. Qeyd eləyək ki, Səfiryan 1992-ci ildə Şuşi xüsusi hərbi batalyonunun komandiri olub, hansı ki dırnaq arasında təbii ki Şuşi və şəhərin işğalında mühüm rol oynayıb, həmçinin Xocalı soyqırımında da yaxından iştirak eləyib, yeri gəlmişkən bunu da sizin diqqətinizə çatdırdım. Bu arada bizi izləyən tamaşaçılarımıza ənənəvi xahişimi etmək istəyirəm. Hörmətli izləyicilərimiz, yayımızı bir dəfə bəyənin ki, biz daha geniş auditoriya qarşısına çıxa bilək. Hərənizin bir bəyənməsi bizi daha 7 tamaşaçı qarşısına çıxarır və buna görə də mən sizin hər birinizdən xahiş eləyirəm ki, yayımı bir dəfə bəyənin. Nə qədər çox bəyənmə olarsa, bir o qədər daha geniş auditoriya bizi izləyə bilər. Kanalımıza abunə olmamısınızsa, abunə olmağı da yaddan çıxarmayın. Və deməli, davam eləyirik. Son dəqiqə daha nələr var? İsrailin zəifliyi üzə çıxdı, dünya savaşı olacaq deyə Vučić açıqlama verib. Yaxın şərqdə hərbi münaqişələr dünya müharibəsi səviyyəsində yüksələcək bu barədə Serbiya prezidenti Aleksandr Vučić deyib. Qəzza zolağındakı münaqişə bütün dünyada, xüsusən də müsəlmanlar və yahudilər arasında o qədər emosiyaya səbəb olur ki, diqqət ora yönəlir və bütün nizam pozulur. Onlar bu dəfə gördülər ki, İsrail toxunulmaz deyil. Təl-Əviv problemləri tezliklə onu təhlükəyə atmayacaq şəkildə həll etməyə çalışır. Məncə, bu çox çətindir və hamı yaxın şərqdəki ən güclü qüvvənin zəifliyini gördü deyə Vučić bildirib. Onun sözlərinə görə çoxlu regional münaqişələr var, lakin bu dünya müharibəsi deyil, ancaq beynəlxalq ictimaiyyət artıq buna yaxınlaşır deyə Serbiya prezidenti qeyd edib. Bu arada Aristoviçin də fikirləri yayımlanıb, belə ki, bunu Əliyevdən başqa kimsə eləyə bilməzdi. Prezident İlham Əliyev tarixdə yalnız bir neçə millətin öyünə biləcəyi bir iş gördü. Bunu Ukraynalı hərbi siyasi icmalçı və ictimai xadim Aleksey Aristoviç deyib. Ölkənin suverenliyinin bərpasında Prezident İlham Əliyevin qətiyyətindən və strateji uzaq görənliyindən danışan Aristoviç qeyd edib ki, bu strategiyanı başqa heç kim belə uğurla həyata keçirə bilməzdi. Prezident İlham Əliyev inanılmaz iş gördü. Düşünürəm ki, bunu ondan başqa kimsə edə düşünmürəm ki, bunu ondan başqa kimsə eləyə bilərdi. Siyasətçilər də var, dövlət xadimləri də var, amma o tarixi şəxsiyyətdir deyə Aristoviç bildirib. Aristoviçin sözlərinə görə Azərbaycan uzun müddətli və ağlabatan strategiyanı həyata keçirə bilib, bütün işğal olunmuş əraziləri geri qaytarıb. Bugün görünməmiş bir hadisələrdir və tarixdə yalnız bir neçə millətin öyünə biləcəyi bir şeydir. Qələbə və zəfər gününün simvolik mənası bütün xalqı birləşdirmək və uzun müddətli səriştəli strategiyanı uğurla həyata keçirmək bacarığındandır deyə Ukraynalı hərbi siyasi icmalçı vurğulayıb. Azərbaycanın Qarabağ bölgəsinin dirçəldilməsi mövzusuna toxunan Aristoviç bildirib ki, onu ən çox heyrətləndirən odur ki, bərpa plana hələ Azərbaycan öz ərazilərini qaytarmazdan əvvəl mövcud idi. Planlar müharibə başa çatdıqdan sonra həyata keçirilməyə başlandı. Məsələn, Füzuli aeroportu rekord müddətdə bərpa olundu. Bu, heyrətamiz idi. Bu, Azərbaycan rəhbərliyinin uzaq görənliyini göstərir. Yenidən qurma işlərinə demək olar ki, müharibədən dərhal sonra başlanıldı. Hazırda infrastrukturun və mənzil fondunun yenidən qurulması, o cümlədən məcburi köçkünlərin geri qaytarılması üçün şərait yaradılması fəal şəkildə aparılır deyə Aleksey Aristoviç qeyd edib və Aristoviç vurğulayıb ki, Qarabağ bölgəsini təbii sərvətlərin qeyri-qanuni istismar edildiyi yerdən iqtisadi cəhətdən cəlb edici regiona çevirəcək planlı
dövlət siyasətinin həyata keçirildiyini göstərir. Qeyd edək ki, 19-20 sentyabrda üç tərəfli bəyannamənin müddəalarının təmin edilməsi, Qarabağ İqtisadi rayonunun geniş miqyaslı təxribatların qarşısının alınması, Ermənistan silahlı qüvvələrinin tərki silah edilməsi və Azərbaycan ərazilərindən çıxarılması məqsədilə Ermənistan silahlı qüvvələrinin işğal olunmuş ərazilərində lokal antiterror tədbirləri həyata keçirildi. Lokal antiterror tədbirləri nəticəsində Azərbaycan bu ərazilərdə suverenliyini və konstitusiya quruluşunu bərpa etdi. Ermənistan silahlı qüvvələrinin Azərbaycan Respublikasının Qarabağ bölgəsində yerləşən birləşmələri ləğv edilərək Azərbaycan ərazisini tərk etdi. Bu da bizim zəfərimizi tamamlayan hadisələr oldu və Azərbaycan ordusunun imza atdığı növbəti və tam şəkilli uğur və qalibiyyətimiz oldu. Növbəti xəbərlərdən daha birini sizin diqqətinizə çatdıracağım. Bu arada Şuşadakı faciədə yaralanan şəxsdən xəbər olduğu bildirilir, hansı ki 5 nəfərin yanaraq dünyasını dəyişdiyi, sürücünün isə yanıq xəsarətləri aldığı. İndi sürücü ilə bağlı məlumat var. Belə ki, Şuşada baş vermiş qəza hadisəsi zamanı xəsarət almış Sabirabad rayon vətəndaşı 4 noyabr 2023-cü il tarixində saat 22:00 radələrində təcili və təxirə salınmaz tibbi yardım avtomobili vasitəsilə Füzuli rayon mərkəzi xəstəxanasının acil bölməsinə gətirilib. Pasientin vəziyyəti ağır olduğu üçün ilkin yardım göstərildikdən sonra dərhal Nərimanov tibb mərkəzinin tabeliyində olan yanıq mərkəzinə təxliyə edilib. Bu barədə təbibdən məlumat verilib. Bildirilir ki, yanıq mərkəzinin reanimasiya şöbəsinə yerləşdirilən pasientdə sifətin, gövdənin hər iki sağının, gövdənin ön və arxa səthinin, yuxarı ətrafların, hər iki aşağı ətrafın 3-4-cü dərəcəli yanıq şoku, eyni zamanda sağ sayı tümüyünün sınığı və çıxığı diaqnozu da qeydə alınıb. Hal-hazırda pasientin vəziyyəti ağır olaraq qiymətləndirilir və reanimasiya şöbəsində müalicəsinin davam etdirildiyi ilə bağlı da məlumatlar verilir. Daha hansı xəbərlər var? Türkiyədə maraqlı bir hadisə yaşanıb. Belə ki, Qaziantep-Nizib magistral yolunda atəşfəşanlıqla dolu olan yük maşını yanmağa başlayıb. Həm də hərəkətdə olarkən yanmağa başlayıb və yanğınla birlikdə həm yanığın, həm də ki, belə deyək də, çox möhtəşəm və maraqlı görüntülər ortaya çıxıb. Bir də düşünün ki, yəni atəşfəşanlıqla dolu, fişəngilərlə dolu bir maşındır. Maşın yanmağa başlayır və nəticədə də maşının içərisində olan bütün fişəngilər o şəkildə öz gözəlliyini ətrafa yansıdır və təbii ki, atəşfəşanlıq magistral yolda maraqlı görüntülər yaradıb və həmin görüntülər də dərhal o yoldan istifadə edənlər tərəfindən lentə alınıb və beləcə Türkiyə mediasında yayımlanıb. Doğrudan da, yəni düzdür, maşının yanması öz növbəsində pis bir hadisədir, amma bir də pis hadisənin doğurduğu bu cür gözəl və maraqlı kadrlar var ki, onu da sizin diqqətinizə çatdırdım. İstanbulda bir nəfər McDonald's-a gəlib və McDonald's restoranına daxil olaraq müsəlmanın ətlərini yox, bu siçanları yeyin deyərək McDonald's-ın içərisinə bir neçə siçan buraxıb və bu siçanları buraxandan sonra isə həmin ərazini tərk edib. Günlər bundan öncə İsrail və Həmas arasında müharibə yeni başlayanda da Türkiyədə McDonald's-ın şüşələrinin qırılması və içərinin darmadağın edilməsi ilə bağlı da xəbərləri sizin diqqətinizə çatdırmışdıq. Yəni, bu şəkildə Türkiyə vətəndaşları İsrailə, eyni zamanda Birləşmiş Ştatlara etirazlarını bildirirdilər. Amma görünən odur ki, heç də hər kəs McDonald's-dan imtina etməyib Türkiyədə. Çünki içəridə kifayət qədər yenə də türklər var, əyləşiblər. İndi ola bizim başqa dövlətlərdən də orada işləmək üçün, qonaq üçün gələnlər də var. Yəni, hamısında sırf türklərdən ibarət olmasını söyləməmiz də yanlış olar, təbii ki. Amma istənilən halda, yəni Türkiyə vətəndaşları da var. Bu, o deməkdir ki, heç də hər kəs McDonald's-ın xidmətindən imtina etməyib qardaş Türkiyədə. Və türk cavan şəxs də məhz buna etiraz olaraq müsəlmanların ətini yox, bu siçanları yeyin deyə McDonald's-ın
içərisinə bir neçə siçanı buraxıb. Bundan əvvəl də bir ölkədə baş vermişdi rəngli siçanlar. Bəli, tam da bu. Fələstinə dəstək üçün Fələstin bayrağı rəngində olan siçanları gətirib McDonald's-ə yerə tökmüşə. Bu 100 siçan idi, əgər səhv etmirəmsə. Bəli. Sadəcə ölkəni unutmuşam hansı ölkə idi. Amma yəni belə bir hadisə də baş verdi. Deməli, daha hansı xəbərlər var? Deputat rayonlarda qaz limitinin ləğvinə təklif edib. Ucar rayonun əksər kəndlərində içməli su çatışmazlığı hələ də davam edir. Bunun da səbəbi kəndlərdə tikilmiş su bulaqlarının sayının az, məsafəsinin uzaq və ya əlverişsiz yerlərdə olmasıdır. Mavi qaz yanacağının qiymətinin yüksək olması və qaz limitinin azaldılması artıq kəndlərdə meyvə ağaclarının məhv edilməsinə gətirib çıxarır. Modernas xəbər verir ki, bunu bugün keçirilən birgə iclasda deputat Ramil Həsənli bildirib. Buna görə də kənd əhalisinin, seçicilərin bizdən xahişi odur ki, heç olmasa qazın limiti ləğv edilsin ki, hər kəs evində rahatlıqla mavi yanacaqdan istifadə eləyə bilsin. Bundan başqa kəndlərdəki icra nümayəndəliklərində, uşaq bağçalarında hələ də qazlaşdırma işləri aparılmayıb ki, bu da qış aylarında əmək intizamının və işin keyfiyyətinin aşağı düşməsinə səbəb olur. Eyni zamanda rayon ərazisində bankomatların azlığına görə ucqar kəndlərdə yaşayan əhali pensiya, təqaüd və əmək haqqı almaq üçün hər ay rayon mərkəzinə getməli olurlar. Bu da xüsusən yaşlı insanların narazılığına və artıq yol xərclərinə səbəb olur. Digər tərəfdən dərs yükünün 18 saatdan əvvəllər olduğu kimi 12 saata indirilməsi daha məqsədə uyğundur. Əgər belə olarsa, keçirilən dərslərin keyfiyyətləri də həm də yeni iş yerlərinin yaradılmasında da uğur qazana bilərik deyə deputat Ramil Həsən bildirib. Amma məsələ burasındadır ki, nazir bu təklifi o qədər də müsbət qarşılamayıb. Bizdə Azərbaycanda ümumiyyətlə qaz qiyməti mavi yanacağa görə ödənilən məbləğ o qədər də yüksək deyil. Yəni, belə deyək də, normaldır deyən Maliyyə Naziri Samir Şərifov bununla bağlı danışıb. Bu arada həm də hərbçilərin maaş artımı təklifinə Samir Şərifov cavab verib. Azərbaycan ordusu ilə bağlı Prezident İlham Əliyevin müxtəlif tapşırıqları var. Bu işlər ardıcıl şəkildə həyata keçirilir. Modernas xəbər verir ki, Maliyyə Naziri Samir Şərifov parlamentdə Azərbaycan Respublikasının 2024-cü il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsində deyib, bu işlərin nəticəsidir ki, ordumuz çox sayda qələbələrə imza atıb. Təbii ki, proseslər davam edir. Yəqin ki, bu barədə yaxın gələcəkdə məlumatlı olacaqsınız deyə Samir Şərifov qeyd edib və bildirək ki, Samir Şərifov bunu deputat Vüqar İskəndərovun hərbçilərin maaşının artırılması, xüsusən də maxillərin maaşının artırılması ilə bağlı olan təklifini səsləndirəndən sonra deyib, çünki bununla bağlı çoxsaylı müraciətlər olur, həm də parlamentdəki deputatlara hərbçilərin maaşının az olduğu bildirilir. Eyni zamanda maxillərin də pulunun artırılması Azərbaycanda gənclərin bu sahəyə marağını daha da artıracaq deyə Milli Məclisin deputatı Vüqar İskəndərov qeyd edib və Samir Şərifov da cavabında bildirib ki, hərbçilərin maaşının artırılması, yəni belə deyək də, bir üstörtülü şəkildə desə də, amma sözündən belə çıxır ki, hərbçilərin maaşının artırılması məsələsi, yəni gündəmdədir. Və son dəqiqə digər xəbərlərindən də sizin deməli, tanış eləyəcəm. Bu arada Azərbaycan Prezidenti qərar verib onların təhsil haqqını dövlət ödəyəcək kiminlə bağlıdır. Deməli, Azərbaycan ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etdiyinə görə müharibə veteranı adı almış şəxslər dövlət peşə təhsil müəssisələrində ödənişli əsaslarla təhsil aldıqları müddətdə təhsil haqqı dövlət büdcəsinin vəsaiti hesabına ödəniləcək. Prezident İlham Əliyevin təsdiqlədiyi peşə təhsil haqqında qanuna dəyişiklik edilməsi barədə bu qanunda öz əksini tapıb. Qanun 2023-cü il sentyabr ayının 1-də tətbiq edilir. Bəli, prezidentin təbii ki imza atdığı qanunla bu öz təsdiqini tapır. Müharibə veteranı adı almış şəxslər öz təhsillərini dövlət büdcəsi hesabına ödəmiş olacaqlar. Yəni, onların təhsil haqlarını dövlət qarşılayacaq. Və növbəti
son dəqiqə xəbərlər nədən ibarətdir? Daha hansı yeniliklər var? Diqqətinizə çatdıracağım təbii ki, vaxt itirmədən. Amma bu arada bizi izləyən tamaşaçılarımıza və yeni qoşulanlarımıza bir daha xahiş etmək istəyirəm ki, yayımımızı bir dəfə bəyənsinlər. Burada az öncə biz Fidan və Blinken görüşü ilə bağlı xəbər verəndən. Burada bəzi tamaşaçılarımız bu məsələni də bir qədər müzakirə eləyiblər. Məsələn, bir tamaşaçımız var. Dəmir Bey adlı tamaşaçımız düşünür ki, əslində Fidan hörmətsizlik etdi. Bakı adlı tamaşaçımız isə deyir ki, Blinken çox sərbəstdir. Biz Blinken sərbəst deyil deyə bir şey demədik. Sadəcə o görüş əsnasında söylədik ki, Blinken kifayət qədər yaxınlaşdı. Mümkünsə o görüntünü verək. Bəli, baxın, Blinken yəni kifayət qədər cəhd etdi ki, Hakan Fidanla görüşsün, qucaqlaşsın. Baxın, yəni burada sərbəstdir və yaxud da ki, sərbəst deyil, utanır, çəkinir ifadəsi ümumiyyətlə işlədilmədi. Və videonun şərhi bundan ibarətdir ki, bəli, Hakan Fidan Blinkenlə ümumiyyətlə Türkiyə və Birləşmiş Ştatlar münasibətinin sıx olmadığı üçün, yəni bu əslində hörmətsizlik kimi də qəbul olunmamalıdır. Çünki yalandan, yəni görüşüb orada kameralar qarşısında bunu ictimaiyyətə göstərmək, amma arxada isə zərrə qədər bir-birinə hörmət etməyən iki tərəf varsa, o zaman nə ehtiyacı var ki bu şəxslərin, yəni dövlətdə kifayət qədər statusu olan şəxslərin bir-biri ilə qucaqlaşmasına və bədən dili Hakan Fidan yəni qucaqlaşmaq istəmədi, çünki əlaqələr sıx deyildi. O baxımdan da yəni bununla bağlı olan məsələ qeyd olundu. Və təbii ki, növbəti son dəqiqə xəbərləri mən sizin diqqətinizə çatdıracağım və deməli, daha hansı xəbərlər var? Bu arada təbii ki, danışa-danışa mən göz atıram həm də tamaşaçılarımızın yazdığına ki, görək nə yazırlar. Qaz limiti ilə bağlı mən söylədim, hələ ki bu limitin ləğv olunması ilə bağlı Maliyyə Naziri dedi ki, ümumiyyətlə, yəni gündəmdə belə bir məsələ yoxdur və bunu etmək üçün kifayət qədər çox uzun prosesdir, söylədi bu. Ona görə də yəni qaz limiti yenə də qış gəldi, bəli, necə deyərlər, qayğılar çoxaldı, amma diqqət etmək məcburiyyətindəyik ki, limiti keçməyək. Növbəti son dəqiqə xəbər. Paşinyan sevinir, büdcə 100 milyonlar əldə etdi, onun ardından isə bu məsələyə görə Bakı ilə danışıqlara hazırıq deyə İravandan fikir gəlir. Deməli, əvvəlcə Paşinyan sevinmək məsələsinə baxaq. Sentyabrın 19-da ordumuzun Qarabağda həyata keçirdiyi antiterror tədbirlərindən sonra separatçı rejimin varlığına faktiki olaraq son qoyuldu. 28 sentyabrdan qondarma qurumun özünü buraxmasından sonra isə Ermənistan hökumətinin separatçılara hər il öz büdcəsindən ayırdığı maliyyə vəsaiti də dayanmış oldu. Ermənistan yalnız 2-ci Qarabağ müharibəsindən sonra Qarabağdakı separatçılara 2021-ci ildə 256 milyon dollar, 2022-ci ildə isə 288 milyon dollar ayırıb. 2023-cü il üçün isə bu rəqəm 370 milyon dollara qalxmışdı. Təbii ki, bu rəqəmlər son deyil. Ermənistan hər il dəfələrlə Qarabağ separatçılarına əlavə pul ayırır. Bu pullarda ya kredit şəklində, ya da ilin ortasında Ermənistan büdcəsinə yenidən baxılan zaman artırılır. Məsələn, 2021-ci ildə Ermənistan Qarabağa 256 milyon dollar vəsait ayırsa da, sonradan bu rəqəm əvvəllər sayəsində 317 milyon dollara çatmışdır və əlavələr sayəsində daha doğrusu və büdcə ayırmaları ilə yanaşı digər xərclər də götürsək, Ermənistan hökumətinin Qarabağa hər il ən azı yarım milyard dollara yaxın xərc çəkdiyi məlumdur. Əlbəttə ki, bu rəqəm kiçik Ermənistan büdcəsi üçün böyük və əlavə yük idi. İndi artıq, necə deyərlər, nə qondarma qurum var, nə onun sarsaq artsaq deputatları, nazirləri və yaxud da ki, qondarma prezidenti var. Heç biri yoxdur. Necə deyərlər, sarsaq da görba gör olduğuna görə, cəhənnəmə getdiyinə görə artıq bu xərclərdən xilas olub başnazir və bu xərclər Ermənistan büdcəsində qalacaq. İndi belə demək mümkündürsə təbii və yaxud da ki, aidiyyatı digər sahələri üzrə
sərf olunacaq. Bu məsələyə görə Bakı ilə danışıqlara hazırıq deyir İrəvan, belə ki Ermənistanın ətraf mühit naziri ölkəsinin Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə həm sərhəd ərazisində Arazdəyən və hansı ki onlar ora yerasıq deyirlər. Arazdəyən qəsəbəsi yaxınlığında metallurgiya zavodunun inşası ilə bağlı BMT-nin Avropa İqtisadi Komissiyasının icraçı katibinə müraciət ünvanlayaraq Azərbaycanla danışıqlara hazır olduqlarını bildiriblər. Xəbər verilir ki, Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə həm sərhəd ərazisində Arazdəyən qəsəbəsi yaxınlığında illik istehsal gücü tonlarla olan, yəni çox böyük bir istehsal gücünə malik olan İdi Metallurgiya Zavodunun inşasına aparılması ilə bağlı Ermənistanın İqtisadiyyat Naziri Vahan Karabiyan tərəfindən 3 iyun 2023-cü il sosial media hesabında məlumat və bu faktı təsdiq edən video görüntülər yayıldı və Ermənistan 1991-ci il BMT-nin Avropa İqtisadi Komissiyasının transsərhəd kontekstdə ətraf mühitə təsirin qiymətləndirilməsi konvensiyasının 3.1-ci bəndinə əsasən sərhədyanı zonada tikiləcək metallurgiya zavodu barədə təsirə məruz qala biləcək ölkə kimi Azərbaycanı rəsmi xəbərdar etməyə və konvensiyanın 5-ci bəndinə əsasən Azərbaycanla müvafiq məsləhətləşmələr aparmağa dair öhdəliklərə malikdir. Bu xüsusda qeyd edilməlidir ki, sözügedən fəaliyyət konvensiyasının 1-ci əlavəsində sərhəd təsiri gözlənilən fəaliyyətlərin siyasına daxildir, lakin Ermənistan tərəfindən mövcud olan kommunikasiya kanalları vasitəsilə Azərbaycana bu barədə hər hansısa bir rəsmi bildiriş verilməmişdi və Azərbaycanla məsləhətləşmələr aparılmamışdı. Amma yəni sonradan səhvlərini düzəltmək üçün bir yola çıxıb Ermənistan tərəfi və bu metallurgiya zavodu ilə bağlı Bakı ilə danışıqlar aparmaqda maraqlı olduqlarını və danışıqlar aparmaq istədiklərini bildiriblər. İndi rəsmi Bakının cavabı nə olacaq bununla bağlı? Təbii ki, onu da zamanında və açıqlama veriləndə sizin diqqətinizə çatdıracağım. BMT Qəzzada 88 əməkdaşını itirdi, statistika açıqlanıb. BMT Fələstinli Qaçqınlara Yardım Agentliyinin Qəzza zolağında çalışarkən ölən işçilərinin sayının 88-ə çatdığını açıqlayıb. Münaqişə zamanı həlak olan ən çox işçi sayılır. Birgə sənədi BMT-nin baş katibinin humanitar məsələlər üzrə müavini Martin Griffiths, Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri Tedros Adhanom Ghebreyesus və Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun icraçı direktoru Catherine Russell və başqaları imza eləyiblər. Ümumiyyətlə, İsrail və Həmas müharibəsi fonunda çoxsaylı jurnalistlərdən də dünyasını dəyişənlər var və onların statistikası da hər dəfə yenilənir. Yəni, dünya ölkələrindən müharibəni çəkmək üçün, işıqlandırmaq üçün, olanları çatdırmaq üçün gələn kütləvi informasiya vasitələrinin nümayəndələri də bu müharibənin qurbanları olurlar. Çünki çox təhlükəli ərazilərdə çəkilişlər aparırlar. Anban, bir də görürsünüz ki, canlı efirdə informasiyanı çatdırdıqları an arxalarına və yaxud da ki, yaxınlıqlarına raketlərdən hər hansısa biri düşür və hər an onların həyatı üçün də təhlükə var. Növbəti son dəqiqə xəbərlər nədən ibarətdir? Bunu da təbii ki, sizin diqqətinizə çatdıracağım. Bu arada Ermənistan doğrudan da sürətlə silahlanır, çünki daha bir ölkədən silah almaq istəyindədir Ermənistan. Və bunu təbii ki, Pekinin Siyanşan forumunda keçirilən Çindəki bir müddət əvvəl keçirilmişdi 10-cu Pekin-Siyanşan forumu. Həmin tədbirdə çıxış eləyən Ermənistan nümayəndəsi diqqətə çatdırmışdı. Bunu verilişimizin əvvəl dəqiqələrində də sizə təqdim etmişdim. Ona görə də bir daha üzərinə qayıtmayacağım. Daha hansı xəbərlər var? Qərb yaxın şərqi böyük müharibəyə sürüklüyür deyə Rusiyanın xarici işlər naziri Sergey Lavrov deyir. Anglo-Saxon qüvvələri yaxın şərq regionu böyük müharibənin astanasına gətirir. Qərbin bu xətti ənənəvi olaraq terrorizmin artmasına və çox milyonlu qaçqın axınına səbəb olur. Rusiyanın xarici işlər naziri Sergey Lavrov Rusiya Beynəlxalq Sərgi Forumu çərçivəsində
Bilik Cəmiyyətinin marafonunda çıxışı zamanı bunlarıdır. İndi biz Anglo-Saksanların yaxın şərqi necə böyük müharibənin astanasına doğru itələdiyini görürük deyə nazir qeyd edib. Onun sözlərinə görə qərbin bu xətti Ukrayna, İraq, Liviya və Suriyada tam şəkildə özünü göstərir. Belə siyasətin digər nəticələri terrorizm və ekstremizmin artırılması, insan talelərinin qırılması, dağılmış ailələr çox milyonlu qaçqın axındır deyə Lavrov əlavə edib. Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri qeyd edir ki, Birləşmiş Ştatlar və onun müttəfiqlərinin metodlarına dünyanın müxtəlif regionlarında xaos toxumu səpmək, ölkələr və xalqlar arasında çəkişmələr törətmək, millətlər arası və dinlər arası ziddiyyətləri kəskinləşdirmək daxildir. Qərb öz problemlərini başqalarının hesabına həll etməyə, digərlərinin resurslarını istismar etməyə vərdiş eləyib. Rusiya prezidenti Vladimir Putinin dediyi kimi hegemonluqdan qazanc əldə etməyə öyrəşiblər deyə Rusiyanın Xarici İşlər Naziri fikrini məhz bu şəkildə çatdırıb dəyərli izləyicilərimiz. Bu arada müharibə İsrailə neçəyə başa gəlir? Bununla bağlı rəqəmlər təqdim olunub. Həmasa qarşı əməliyyat İsrailə 50 milyard dollardan çox başa gələcək. Bu barədə Kommersant nəşri yazıb. Xərclər İsrailin illik ümumi daxili məhsulunun təxminən 10%-ini təşkil edəcək. İsrail Maliyyə Nazirliyi bu qiymətləndirməni nikbin yanaşma kimi xarakterizə edir. Müqayisə üçün İsrail koronavirus pandemiyası ilə mübarizə üçün büdcənin təxminən 40 milyard dollarını ayırmışdı. Oktyabrın sonunda İsrailin Maliyyə Naziri Bazalı Smortiç Qəzzada əməliyyat üçün dövlətin gündəlik xərclərinin təqribən 250 milyon dollar olaraq qiymətləndirdi. Bu hesablamalara əsasən Həmasla münaqişənin gərginləşməsi başlayandan bəri İsrail hərbi ehtiyaclar üçün təxminən 7,5 milyard dollar xərcləyə bilərdik. Qeyd edək ki, İsrail Həmas qarşı durması Həmasın hücumu ilə 7 oktyabrdan başlayıb, indiyə qədər hər iki tərəfdən minlərlə insan həlak olub, həmçinin 88 BMT əməkdaşının da həyatını itirdiyi barədə məlumatlar var ki, bunu da bir qədər əvvəl sizin diqqətinizə çatdırdım. Köçəriyanın oğluna deputat mandatı verildi. Belə ki, Ermənistan Mərkəzi Komissiyasının, Seçki Komissiyasının qərarına əsasən Levon Köçəriyan Hayastan fraksiyasından deputat mandatı alıb. Mərkəz Seçki Komissiyası qeyd edir ki, parlamentin Hayastan blokunun deputat Levon Roberti Köçəriyana verilib və bununla bağlı Mərkəz Seçki Komissiyasının sədri Vaqan Hava Kimyan məlumat verib və Modernas xəbər verir ki, Levon Köçəriyan Ermənistanın ikinci prezidenti Robert Köçəriyanın həbsdə saxlanılan kiçik oğludur. Xatırladaq ki, Levon Köçəriyanın hüquq komandasının açıqlamasına görə 2023-cü il noyabrın 6-sında deputat statusu aldığı andan onu həbsdə saxlamaq olmaz. Çünki Robert Köçəriyan onu bir neçə yollarla, yəni müxtəlif yollarla həbsdən azad etməyə, etdirməyə daha doğrusu çalışdı. Amma Nikol Paşinyan, necə deyərlər, onun bu istəklərinə yox deyə cavab verdi. Və ötən həftə də belə bir məlumat yayıldı ki, o oğlunu həbsdən xilas etmək üçün ona deputat mandatının verilməsi ilə bağlı təklifləri səsləndirir və gündəmə gətirir. Üzərindən hardasa bir 3 gün vaxt keçib, 3 gündən sonra artıq bu məsələ də, bu istək də öz təsdiqini tapdı və deməli, bildirilir ki, deputat statusu olmayan və qeyri-qanuni həbsdə olan Levon Köçəriyan noyabrın 6-sında deputat statusu aldısa, həmən an onu həbsdən buraxacaqlar, çünki toxunulmaz statusu olduğuna görə o həbsdə saxlanıla bilməz, bunu həm də Köçəriyanın vəkilləri qeyd ediblər. Hər halda indi görək buraxılacaqmı? Maraqlıdır. Nazirdən Ermənistana çağırış gəlib, bu şansı qaçırmayın. Azərbaycan torpaqlarının 30 ildən sonra işğalının başa çatması və bu torpaqlarda suverenliyimiz bərpası Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması ilə bağlı yeni perspektivlər açır. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Buxarestdə Rumuniyalı həmkarı ilə birgə mətbuat konferansında çıxışı zamanı bildirib, bir-birinin suverenliyini, ərazi bütövlüyünü və sərhədlərin toxunulmasını
olmazlığının qarşılıqlı tanınması və hörmət əsasında bu normallaşmaya yalnız Azərbaycan və Ermənistana xidmət etməyəcək. Bu, həmçinin region və onun sərhədləri xaricində istifadə olunmamış əməkdaşlıq imkanlarının açılması təmin edəcək. Fürsətdən istifadə edib Azərbaycanın sülh gündəliyini bir daha vurğulayıram. Biz qarşı tərəfdən də konstruktiv yanaşma və qarşılıqlı addımlar gözləyirik. Biz ümid edirik ki, bu xüsusi şans bir daha itirilməyəcək deyə Azərbaycanlı nazir Ceyhun Bayramov Ermənistana növbəti dəfə çağırış edib. Bizə yeni qoşulanlar bir daha hər birinizi salamlayıram və hər birinizdən xahiş edirəm ki, yayımızı bir dəfə bəyənin. Əgər siz bizim kanalımıza abunə olmamışsınızsa, abunə olmağı da unutmayın ki, son dəqiqə xəbərlərdən siz də xəbərdar ola biləsiniz. Və bu arada daha bir xəbəri sizə təqdim eləyəcəm. Hansı önəmli xəbərlər var, diqqətinizə çatdırım. Qarabağ komandasının geyimi diqqət çəkib, belə ki, bizim yəni, ən sevilən futbol komandamız olan Qarabağın futbolçuları gördüyünüz kimi üzərində Cəbrayıl, Xocalı, Qubadlı, Laçın, Zəngilan, Ağdam və s. işğaldan azad olunan ərazilərimizin adlarını yazılmış geyimlərdə, yəni formalarda olublar və bu şəkildə də çox möhtəşəm həm də Azərbaycan bayrağı da eyni zamanda geyimləri də ona da diqqət etməyimiz lazımdır. Bir daha bu rayonların hər birinin, şəhərlərin hər birinin Azərbaycanın olduğunu Qarabağ adlı komandamız bütün dünyaya sərgilənmiş oldu. Və növbəti xəbərlərdən daha biri, deməli, dəyərli izləyicilərimiz, daha hansı son dəqiqə xəbərlər var? Az öncə Samir Şərifovun qazın qiymətləri ilə bağlı danışığını diqqətinizə çatdırmışdım qısaca. Deməli, Samir Şərifov deyir ki, qaz limiti kifayət qədər mürəkkəb məsələdir. Bizdə qazın qiyməti o qədər də yüksək deyil. Milli Məclisdə büdcə müzakirəsi zamanı Maliyyə Naziri Samir Şərifov deyir ki, sosial həssas əhali üçün müəyyən limit qoyulub. Həmin limit çərçivəsində qazın qiyməti daha ucuzdur. Limitdən yuxarı hissə isə bahadır. Bu o qədər də sadə məsələ deyil. Biz bunu açıq etiraf etməliyik deyə Maliyyə Naziri qeyd edib. Yəni, məsələn deyək də, qoyulan limiti kimsə 20 gün ərzində işlədir və bitirirsə, yerdə qalan 10 gün onun üçün çox çətin bir dönəm başlamalıdır. Yemək bişirməməlidirmi? Çay qaynatmamalıdırmı? Və yaxud da ki, bilmirəm, isti suyla yuyunmamalıdırlarmı? Yəni, limiti keçdinsə və bir də ki, o xüsusi sosial həssas qrupdan olan insanlar nəzərdə tutulursa, demək ki, deyildiyi kimi. Yəni, onların onsuz da yaşayış şəraiti o qədər qənaət bəxş deyil. Və bu limiti keçəndən sonra da artıq o insanlar üçün çox çətin olur. Eyni zamanda da bütün bunlara baxmayaraq Samir Şərifovun sözündən belə çıxır ki, yəni qoyduğumuz limit qədər işlətsinlər. Madam ki, pulunu verə bilmirlər, ödənişini eləyə bilmirlər, o zaman qoyduğumuz limit qədər işlətsinlər. Amma bir adam 5 gün qidalanıb 2 gün ağzını bağlaya bilməz ki, bu ümumiyyətlə mümkün deyil axı. İnsan yəni bütün ay boyu yemək də istəyir, gəzmək də istəyir, çay da içmək istəyir, su da istəyir, duş qəbul etmək də istəyir. Yəni bizim ehtiyaclarımız var ki, biz onu müəyyən günlər həyata keçirib, müəyyən günlər yox. Hava ilə qidalanacaq deyə belə bir şey yoxdur. Amma yenə də istənilən halda, necə deyərlər, əlinizi bir qədər bərk eləyəcəksiniz. Dəyərli izləyicilərimiz ki, bu cür problemlərlə də yəni rastlaşmayasınız. Çünki qarşıdan sərt qış ayları gələcək və o aylarda da qazdan daha çox istifadə olunduğuna görə diqqət eləyin ki, sizə bu məsələdə yəni kömək eləyən olmayacaq. Növbəti xəbərlərdən daha hansı var? Son dəqiqə bir daha ümumi nəzər salaq, görək nələr var. Deməli,
Qarabağdan qaçmış separatçılar deyirlər ki, bizi cəbhəyə göndərirlər. Bizə dedilər ki, filan ünvanda qeydiyyatdan keçməliyik, amma məni qeydiyyatdan keçirən yoxdur. Başnazirin müavinindən, Əmək və Sosial Məsələlər Nazirindən xahiş edirəm ki, məni öz evlərində bir erməni və 5 uşaq atası kimi qeydiyyata alsınlar. Bunu Ermənistan Əmək və Sosial Məsələlər Nazirliyinin binası yaxınlığında keçirilən etiraz aksiyası zamanı Qarabağda özünü buraxmış qondarma separatçı qurumun ehtiyatda olan polkovnik leytinantı Ara Kamilyan deyir. Nəticədə mənə nə müavinat, nə də təqaüd verirsiniz buraya toplaşan hamı kimi, mən də 25 il vətənimi qorudum. Əgər bizimlə bu qədər maraqlanırlarsa, o zaman bizi evlərində qeydiyyata alsınlar. Mən də Ermənistan vətəndaşı olacam. İspaniya və ya Fransaya köçmək barədə düşünməyi dayandıracam deyə o qeyd eləyib və separatçı bildirir ki, Xocavəndi dostları ilə birlikdə sentyabrın 27-sində tərk edib. Müavinətlər 5-6 ay veriləcək. Sonra nə olacaq? İş tapmağa çalışdım. Tərcümə-i halımı oxudular. Məni təriflədilər və hamısı bu qədər. Müdafiə Nazirliyi isə bizi qəbul edib yenidən cəbhə xəttinə göndərir. Mən də buna hazıram, amma sualım var. Cəbhə xəttinə getsəm, ailəmi də cəbhə xəttinə aparmalıyam. Bəs bizim heç olmasa pensiya müavinət almaq üçün kifayət qədər hüququmuz yoxdurmu deyən Qarabağdan öz xoşları ilə könüllü şəkildə çıxan ermənilərdən daha birinin çıxışı da məhz elə bu kontekstdə idi. Dəyərli izləyicilərimiz, amma bütün hallarda indi onlar hansı şəkildə qarşılanırlar, onların problemlərinə necə baxılır, bunu da təbii ki, yayılan informasiyalardan bilirik. Az öncə Qarabağla bağlı, daha doğrusu Qarabağdakı futbolçuların Qarabağ futbol komandasının geyimi ilə bağlı fotoları sizə təqdim etdik. Yeri gəlmişkən qeyd edeyim ki, Bakı metrosu Qarabağın oyunu ilə əlaqədar bir saha çox işləyəcək. Azərbaycanı UEFA Avropa Ligasında təmsil edən Qarabağ futbol klubunun növbəti maçı ilə əlaqədar noyabrın 9-undan 10-una keçən gecə Bakı metropoliteni qapalı səhmdar cəmiyyətinin iş rejimində dəyişiklik eləyəcək deyəm. Məlumatda qeyd olunur. Bu arada onu da bildirim ki, Laçında bayraq yürüyüşü keçirilib. Azərbaycanın 3 rəngli bayrağı Azərbaycan hərbçiləri tərəfindən yürüyüş formasında təqdim olunub və doğrudan da möhtəşəm görüntülərdir və sizin diqqətinizə çatdırım ki, 2 gün sonra Xankəndidə, Şuşada, paytaxt Bakıda Azərbaycanın zəfər günü ilə bağlı çox gözəl tədbirlər təşkil olunacaq və zəfərimizin növbəti 3-cü il dönümünü qeyd eləyəcək. Allah Azərbaycanı bir daha, yəni düşmən işğalından hifz eləsin, bir də heç zaman torpaqlarımıza kimsə qənim kəsilməsin, Allah Azərbaycan ordusunu var etsin, onlar vətənimizin qapıları da bir dəfə də bununla bağlı demişdim. Bəli, həbçilərimiz vətənimizin qapılarıdır və vətənimizi hər tərəfdən möhkəm-möhkəm bağlayırlar ki, kimsə o qapını açıb rahat bir şəkildə evimizə, vətənimizə, ölkəmizə soxula bilməsin. Allah qorusun bütün hərbçilərimizi və görüşmək ümidi ilə sizdən ayrılıram. Sonda bir daha bizi izləyən və hələ də yayımımızı bəyənməyən tamaşaçılarımızdan xahiş eləyəcəm ki, bir dəfə bəyənmə işarəsini vurun. Düşünürəm ki, bu sizin üçün o qədər də çətin deyil. Belə görüşmək ümidi ilə sizdən ayrılıram. İnşallah özünüzə yaxşı baxın. Qismət olsa yenidən xəbəriniz var. Proqramında qarşınızda olacağıq. Salamat qalın. Astara və Lirik dağlarının məhsulu olan təbii bal 1001 dərdin dərmanıdır. Ekrandakı nömrələr ilə əlaqə saxlayın. Möcüzəli faydaları olan bu balı evinizə gətirək. 3 kilogram alana 1 kilogram hədiyyə. Çatdırılma pulsuzdur.